Vahitten, dikkat. Xahiş eləyirəm, məni efirdə 8 milyonun yanında utandırıb biabır eləmə. İlk xahişim səndən bu. İnşallah olmaz, mənim yani bir sual maraqlıdır. Meyxanası mənə niyə görə onu biraz sevmək olsun? Mən bir balaca təklif də gətirə bilərəm. Əgər meyxanada Hüseyin nəsə çətinliyin varsa, sən nə qədər olsa rapper kimi bura çıxmışsan, rapdə dəyişə bilərik, problem yoxdur yəni. Mən hamınıza minnətdaram burada əyləşən bütün tamaşaçılara ki, siz Uranı bu cür alqışlayırsınız, dəstəkləyirsiniz. Onlar daha çox dəyişməni tələb edirlər. Bir dəqiqə, əlbəttə ki, ona görə sizin hamınızın dəstəyinizə hamımızın ehtiyacımız var. Mənim də, Vahidin də, bəli, Uranın da. Bu dəstək olmasa, heç birimiz həvəslə, ruh yüksəkliyindən çıxış eləyə bilmərik. O ki, qaldı dəyişməyə, mən sənə belə deyərdim. Birinci, yaxşı şeydir. Bilsən, o yıla səndən yaşda böyüdü, mən də. Sən görürsən, Kamran sözü keçidi alır bizim üzərimizə. Biraz səbr elə, qaldı dəyişmədir. Yenə də dəyişəcəm də, əgər ürəyindən keçirsə məni musiqili meydana dəvət eləmək. Yəni, mən başa düşürəm, bu bir gün Hüseyin bu yolları gedirdi. İndi, gəl, sən də kesmişsən yo, bu yolu. Buyur, get. Mən indi səninlə açığı, sən, mən belə deyərdim ki, mən bugün istəyirəm ki, Uran popülər olsun deyə, sevilsin deyə, mən onunla dəyişmirəm. Alqışlayaq. Xahiş eləyirəm. Yox, mən səninlə dəyişmirəm ona görə ki, qardaşım, mən istəyirəm sən seviləsin. Popülər olasın. Bunu məndən istəməyiblər. Mən qalxım. Çox, çox. Amma mən istəyirəm çox sən qalxısın. Çox şadam. Bir dənə bir şey çatdırım, Hüseyn. Sən, mən başa düşdüm, nə qədər də olsa staja və yaxud da ki təcrübə cəhətdən indi irəlidəsən, mən onu başa düşdüm. Çox sağ ol. Mən burada müəyyən qədər böyük, kiçik söhbətinin fərqinə vardım ki, indi dedim, əvvəlcə təklif olundu, sən öz fikrimi bildirdin ki, mən hazır deyiləm meyxanaya. Mən də dedim ki, əgər rapper şəxsisə, o rapper daha yaxşı hazır olur. Ümumiyyətlə, bədaitən dəyişməyə hazır olmaq lazımdır mənim fikrimizə. Bu birinci fikrim və ikinci fikrim. Hüseyin, məndən əvvəl qoyulan addımları və yolları getmək fikrim yoxdur. Yox. Mən o yollara... Yəni, sən başa... yəni sən əgər indi deyib mənə burada, misal üçün, istəmədin dəyişməyə. Uran, bir dəqiqə, bitdi.